Zəfər mübarizəmizin canlı şahidlərindən biridir Sərxan Quliyev. Murovdan başlayan döyüş yolu Cəbrayıl, Füzuli, Zəngilan, Qubadlıda davam edib. Elə Qubadlı uğrunda gedən döyüşlərdə minamyot mərmisinə tuş gələrək ağır yaralanıb, sağ ayağının bir hissəsini itirib. Deyir, heç zaman peşman olmamışam, vətənim uğrunda vuruşmaqdan hər zaman qürur hissi keçirmişəm. Lazım gələrsə, digər ayağımı da gözümü qırpmadan verməyə hazıram. Manga komandiri olan Sərxan yaralı yol yoldaşlarını Çinində döyüş meydanından çıxarıb. Düzdür, özü bunu etiraf etmədi. Bu, təcavüzkarlığın qarşısında ediləcək ən böyük təvazökarlıqdır bəlkə də. Qazimiz hazırda Bakı Rehabilitasiya Mərkəzində müalicə kursu keçir və bir həftədən sonra müasir protezlə təmin olunacaq. Sağ olsun, mənlə gəldilər, maraqlandılar icramızda, yaşat fondu da. Hamısı gəldi, maraqlandı, nə problemim var, nəyim var. Hamısını özləri gəldi, həll elədilər. Mən heç kimə gedib deməmişəm ki, gəlin mənə kömək eləyin, nəsə eləyin. Hamısı özü gəlib, Allah hamısını kömək olsun, Allah hamısına razı olsun. Gəlib hamısı özü eləyin. Qırıqlar var idi budumda. Aparat qoşdular, Yelizarov aparat qoşdular. Qəlpələr vardı, çıxartdılar. Sonra məndə aparatdan sonra kontraktura yarandı dizimdə. Elə bir ki, aparat çox qaldı, ayağım düz qaldı belə. Dizim qatlanmadı. Sonra müraciət elədik, gəldim bura. Burada da şükür Allah'a, hər əlimdə işləmirdi, məndə sağ əl keyirdi. İndi dizim də qatlanır, əlimdə keyi açılıb. Hər bir şey yaxşıdır. Bundan sonra protez taxılacaq, inşallah evimə gedəcəm. İki ayağımla. Bakı Rehabilitasiya Mərkəzinə gətiriləndə Sərxanın sağ baldırının üçdə biri artıq amputasiya olunmuşdu. Yuxarı ətrafda hərəkətin məhdudluğu və keyimə hissi var idi. Mərkəzdə müayinədən keçdikdən sonra ona müxtəlif konservativ və fizioterapevtik müalicə prosedurları tətbiq olundu. Hazırda intensiv elektroterapiya, masaj, parafin və s. prosedurları alan qazimizə həm də qan dövranını yaxşılaşdıran medikamentoz terapiya təyin olunub. Bu müalicələrin nəticəsində müsbət dinamika əldə etmişik. Əvvəla daxil olarkən diz oynağında açıcı kontraktura var idi. Bax, bu diz oynağında hərəkət tam yox idi. Bu diz bükülmürdü. Amma indi görürsünüz ki, bir aydır biz müalicə aparırıq. Bu müalicə nəticəsində hərəkət demək olar ki, 90% biz bərpa etmişik. Əldə də yuxarı ətrafda da həmçinin. Yuxarı ətrafda da keyimə hissi keçib tam və hərəkət bərpa olunub. Sərxan hazırda protezləşmə mərhələsindədir. Özünü çox yaxşı hiss etdiyini, əhval-ruhiyyəsinin də yüksək olduğunu deyir. Protezi qoyulandan sonra idmanla məşğul olmaq fikrindədir. Mütəxəssislər də bunun mümkün olduğunu deyirlər. İlk öncə pasiyent rehabilitasiyaya göndərilir. Yəni orada toka, maqnitə, parafinlə müalicə alır, daha sonra isə gəlir, ölçü götürür ayağından, yəni amputasiya olunmuş hissədən hansı ki. Daha sonra isə primerisini gizla, həmin bu saparestri şüşəni çəkirik, ayağına yenidən yoxlayırıq. Əgər yaxşıdırsa, yəni heç bir problem yoxdursa, daha sonraki mərhələdə protezləşmə ilə tam təmin olunur. Protezləşmə üzrə ilkin işlər artıq aparılıb, hazırlıqlar da gedib. Bu yaxın zaman ərzində yeni texnologiyalı protezlə təmin olunacaq. Opsi protezlərimizdən fərqli odur ki, daha mobildir, daha konfortludur. Xəstə onu hətta öz əzası kimi də hiss edə bilər. İnanıram ki, çox uğurlu bir protez alınacaq. Müsbət dinamika müşahidə olunur vəziyyətində, həyata baxışında. Yəqin ki, bizim personalın köməkliyinə də biz bunlara nail olmuşuq. Sərxan çox pozitivdir və gələcəyə böyük inamla baxır. Fəaliyyətini isə hərbiçi kimi davam etdirmək, yenə də vətəninin keşiyində olmaq arzusundadır.